Kolay gelsin. Sen bilirdin Terlan gelip. Ama bilseydim de belə eləyəcəydim. Öldürəcək diye seni. Bilirəm. Ama bazı şeyler bilmir. Neyi? O yetim kızına heç bir günah yoktu. Hikmet bezmedin sen. Onda niye çağırmışsan beni? Ha? Niye gelmişsen buraya? Niye danışırıq biz? Ha? Niye de? Sen yalan danışırsan. Sen ne vaxt kulağı astın bana? Ha? Nə vaxt sual verdin, nə vaxt cavabını gözlədin? Nə vaxt qulaq asdın da mənə? Yaxşı, onda danış. Mənə qardaşından görüşdür. Ha, sən başın xarabdır. Görüşdür də deyirəm sənə. Ölmək istəyirsən sən. Görüşdür sən. Bu məsələdə nə sən qardaşın Tərlanın, nə də Zeynəbin günahı yoxdur. Bunların hamısı gərayın oyunlarıdır. İnan da mənə, inan, inan. Yaxşı, amma bir şərtlə. Nə? Qardaşıma nə danışacaqsansa, əvvəl hamısı mənə deyəcəksən. Mən qərar verəcəm. Yaxşı. Qusuz da. Gecikdim. Hı, ləngidim biraz. Yemək də söyləyəm. Nəyə bir? Əsas o da yemək var. Hasan. Hoş değilim. Belə olmur. Ya yemeği yer, ya adam balası kimi ikimiz de ye. Ya da yemirik. Sən mənə burada qalmağıma görə narahatsansa, mən yiyib atamın evində də qala bilərəm, ha? Kəvin məsələsi var, ona görə məcburam. Yerin hazırdır.
Hayale baktamıyorum. Yadıma bir şey düştü. Yadıma düştü ki uşağı vakti gelmiştim. Sen kaçırmazsan ters diyeledin. Fikirləşirəm ki, dərsliyi eləməyib qaçsaydım mənə, belə olardı. Zeynep. Yaxşı yadıma düşdü, Gözde. Burada. Bunu götür. Məncə işimizə yarayar. Həm də kənd tamamı bilir ki, biz kəbinli. Götür, götür. Bunu anam öləndə atam vermişdi mənə. Hikmət məncə lazım. Sən narahat olma. Sən rahat ol. Bir variant var. Əgər Tərlan məni qansa dərk eləsə, biz uzatmarıq da bunu nasip edin. Həm də sən atamın qatilini taparsan. Taxan barmağı var.